Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən təcili olaraq Krasnseloda, yəni Qırmızı Kənd deyilən posyolkada, yəni bu cür hal-hazırda yox, uzun müddətlərdir bu cür adlanır, yəni Krasnselom, 8 sam 0.5 sot torpaqda bax qarşıda gördüyünüz belə bir həyət ev satılır, qiyməti 130.000 manatdır. Qiymətində mütləq razlaşma olmalıdır hal-hazırda bağçasını göstərirəm. Bağçasında təxminən o 80-dən çox ağac növü var. Hamısı bər gətirəndir. Yenidən deməli bu bağçasını sizə göstərirəm. Harda-sa 20 enidir. 45-dən e, təxminən 43 də uzunudur, belə deyim. Qarşıda deməli bax belə bir həyət evi satılır. Darvazası var. Bax qarşıda yaxın görmək mümkündür kubik olan yerdə, yəni darvazadır. 2 böyük otaq, 1 İki otaq eyni zamanda zalı olan, bax belə bir yenə təkrarlayırəm. Yenidən bu həyət evinin bağçasını göstərəm. Bağçasında 80-dən çox ağac növü var. Belə bir həyət evinin qiyməti 130.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Ancaq onu da deyim ki, istisnənin biti minutqadır. Hal-hazırda, yəni bax bu cürdür hamamın. Yəni bir dənə bax belədir vəziyyət burada yenidən hamam üçün yer var, ancaq belədir. Buranı sizə göstərdim. Sənədi çıxarışdır. Yəni bax bura hamamdır, gələcək üçün belə nəzərdə tutulub. 3 tonluq su bak var. Qarşısından badvalı var. Padvalını indi mən sizə göstərim. Deməli bu Hey TV Krasnselon da 13 nömrəli orta məktəbə yaxın bir ərazidir. Bax bura badvalıdır, bu cürdür. İndi isə otaxlara keçirəm. Krasnselon da yerləşən 13 nömrəli orta məktəbə yaxın bir ərazidir. Təxminən 200-220 metrli məsafədən 2 nömrəli marşrut düşlər. Bax bu həmin dediyim evdir. Deməli bura zaldır. Zalın uzunluğu 10, eni 3 metrdir. Bura kiçik otaqdır, 3in 4-dür. Sənəd çıxarışdır, yəni asan xidmət dalğısat yığıdən sənəddir. 120 kvadratmetrdir. Bura isə bax belə bir deməli koridordur. 5in 2,5-madır. İc oğlu genişdir, işıqlıdır. Bax bura 5in 6-dır otaq. Ulan otaq. Bax bura deməli bu cürdür. Bura isə deməli 5in 6-ya bax belə bir otaqdır. Kiçik, kör otaq yoxdur. Bax yenidən deməlim. Bu böyük otağı sizə göstərərəm. Dədim kimi Krastenseloda yerləşir. Mərkəzi yoldan, yəni asfalt yoldan bura olan məsafə 200-220 metrdir. Həmin yoldan 2 nömrəli marşrut düşləyir. İndi isə mətbəxə keçirəm. Mətbəxi 4-ün 5-ədir. Bax, bu cürdür mətbəxim. Necə görürsünüz, bu cürdə var. Bax, belə bir həyət evinin qiyməti 130 min manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Yenidən deməyim mən məhəlləsindən eyni zamanda bağçasına çıxdım. Qiyməti 130.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Sizlərə uğurlar.